Müğəllim Manaf Ağayevin efirdə, mən Manafam, 0706 sürüm, onlara da minmişəm, indi müğənniyəm, yaxşı maşınım olmalıdır deməsi cəmiyyətin sərt reaksiyasına səbəb oldu. Mövzu ilə bağlı danışan müğənni Əli Mirəliyev əmkarının bu açıqlamasını düzgün hesab etməyib. Müğənni kimdir ki, onu xalq dolandırır? Sən xalqa şişirdilmiş qiymətlər deyib toya geçsən, Allah da burnundan gətirər. İndi o pulları verən də yoxdur. Amma başlarında o hava qalıb ki, bir ətək pul verib toylara çağıracaqlar. Bunlar da 0607 sürməyəcəklər. Siz elə Zaporojets sürmüsünüz də, Göykətdə nə sürmüsünüz ki? Sən iş adamı, məmur, icra başçısı, prezident deyilsən, kimsən axı? Müğənnisən, toylara gedib oxuyursan. Toy olmasa acından ölənin birisən. Ona görə adam heç vaxt çaşmaz, qudurmaz. Ümumiyyətlə, bu sözüm təkcə Manaf Ağayevə yox, bütün müğənnilərə aiddir. İstər Aygün Kazımov olsun, istər Nadir Qəfəzadə, istərsə də Vasif Məhərrəmli.